COP29-un müəyyən olunmuş prezidenti, Ekologiya və Təbii Sərvətlər Naziri Muxtar Babayev, Ümumdünya Səhiyyə Təşkilatının baş direktoru Tedros Adhanom Ghebreyesusla görüşüb. Bu barədə COP29-un X-dəki hesabında məlumat verilib. COP29-un müəyyən olunmuş prezidenti Muxtar Babayev, Ümumdünya Səhiyyə Təşkilatının baş direktoru Tedros Adhanom Ghebreyesusla görüşərək, ətraf mühitin məhv edilməsi və iqlim dəyişikliyinin qlobal səhiyyə sistemlərinə dərin təsirini müzakirə edib, deyə məlumatda diqqətə çatdırılıb.